Matta'nın naklettiği müjde. Birinci fəsil. Davud'un oğlu, İbrahim'in de oğlu olan İsa Mesih'in nesil şəcərəsi. İbrahim'den İshak törədi. İshak'dan Yaqub törədi. Yaqub'dan Yahuda ve onun kardeşleri törədi. Yahuda'dan Tamar'ın doğduğu Peres ve Zirah törədi. Peres'ten Xesron törədi. Xesrondan Ram törədi. Ramdan Amminadav törədi. Amminadavdan Naxşon törədi. Naxşondan Salmon törədi. Salmondan Rahav'ın doğduğu Boaz törədi. Boaz'dan Rut'un doğduğu Ovet törədi. Ovet'den Yessey törədi. Yessey'den Padişah Davud törədi. Davud'dan Uriya'nın arvadının doğduğu Süleyman törədi. Süleyman'dan Rehavam törədi. Rehavam'dan Aviya törədi. Aviya'dan Asa törədi. Asa'dan Yehoşafat törədi. Yehoşafat'dan Yehoram törədi. Yehoram'dan Uzziya törədi. Uzziya'dan Yotam törədi. Yotam'dan Ahaz törədi. Ahaz'dan Hizqiya törədi. Hizqiya'dan Menashe törədi. Menashe'dan Amon törədi. Amon'dan Yoşiya törədi. Babil sürgünü zamanı Yoşiya'dan Yekonya ve onun kardeşleri törədi. Babil sürgününden sonra Yekonya'dan Şealtiel törədi. Şealtiel'den Zerubbabil törədi. Zerubbabil'den Avihud törədi. Avihud'dan Elyagim törədi. Elyagim'den Azur törədi. Azur'dan Sadok törədi. Sadok'dan Yahin törədi. Yahin'den Elihud törədi. Elihud'dan Eleazar törədi. Eleazar'dan Mattan törədi. Mattan'dan Yaqub törədi. Yaqub'dan Meryem'in əri Yusuf törədi. Meryem'den de Mesih adlanan İsa doğuldu. Beləliklə, İbrahim'den Davud'a kadar olan bütün nesiller 14 nesildir. Davud'dan Babil sürgününe kadar 14 nesildir. Babil sürgününden Mesih'e kadar da 14 nesildir. İsa Mesih'in doğulması böyle oldu. Anası Meryem Yusuf'a nişanlanmıştı. Amma birlikdə olmalarından əvvəl Məryəmin müqəddəs ruhdan hamilə olduğu aşkar oldu. Onun nişanlısı Yusuf salih bir adam idi və Məryəmi cemaat arasında rüsvay etmək istəməyərək gizlicə boşamaq niyyətinə düşdü. Amma belə düşündüyü halda Rəbbim bir mələyi röyada ona görünüb dedi: Davud oğlu Yusuf, Meryem'i özüne arvad etmeyden korkma. Çünkü onun bətnindeki körpə müqəddəs ruhdandır. Meryem bir oğul doğacak ve onun adını İsa koy. Çünkü o öz xalqını günahlarından xilas eləyəcək. Bütün bunlar Rəbbin peyğəmbər vasitəsilə söylediği bu söz yerine yetsin deyə baş verdi. Budur, Bakirə qız hamilə olub, oğlan doğacaq. Adını İmmanuel qoyacaqlar. İmmanuel Allah bizimlədir deməkdir. Yusuf yuxudan oyananda Rəbbin mələyinin buyurduğu kimi elədi və arvadını qəbul etdi. Amma Məryəm bir oğul doğana qədər Yusuf onunla yaxınlıq eləmədi. Doğulan körpənin adını İsa qoydu.